Salamun aleyküm değerli dostlar. Artık Məhərrəmlik ayına sayılı günlər qaldı. Məhərrəmlik ayı adından göründüyü kimi bu ayda savaşların, müharibələrin haram edildiyi bir aydır. Kərbəla məktəbi gənclərimizin əsl vətənpərvər ruhda yetişməsi, imanlı olması, vətəninə, torpağına, millətinə, bayrağına hörmət etmək bir anlamında gəlir. Kərbəla məktəbi yalnız bizə sədaqət, vəfa məktəbini öyrədir. Kərbəla məktəbini və Kərbəla tarixini varaqlayanda Aşura günü İmam Hüseyn əleyhissalam insan necə olar sualına cavab verdi. Həqiqətin carçısı olan İmam Hüseyn əleyhissalam 14 əsr bundan öncə insanlığın kamil nümunəsini, eyni zamanda insan əsl mənada haqqa doğru gedərsə, həqiqətə doğru gedərsə, o insanlar həm bu dünyanın, həm axirətin xoşbəxtləridir. Kərbəla məktəbini anlayanlar, Kərbəla məktəbindən nəticə çıxardanlar heç vaxtı vətəninə, millətinə, dövlətinə, ailəsinə xəyanət etməz.